Arzu ada, bu yoldan keçmə və yaxud döydüyün voltçu. Mənə niyə baxırsan? Bu cümlə bütün uşaqların müharibəsinin konstitusiyasıdır. Kəndimizdə bir qanun vardır. Yol hamınındır, amma mənim də öz qanunlarım vardı. Biri vardı. İşi gücü məni güdmək idi. Güdmək və baxmaq da cinayətdirsə, deməli cəzası da olmalı idi. O adamın adını deməyəcəyəm, çünki adını çəkəndə indi də əlim gicəşir. Əvvəl gözümlə döyürdüm, qanmadı. Sonra keçdim feylən, əl ilə döyməyə. Harada tutdumsa mitilinə çırpdım. Məktəbə gedəndə, qoyun qaz otaranda, çörək almağa gedəndə, mağazanın içində, hətta qapılarının ağzında sakit, səssiz oturanda belə döyürdüm. Səbəb yox idi. Vardı da, sadəcə baxışları məni narahat edirdi. Mənə niyə baxırsan? Bu özü səbəb deyilmi? Bir dəfə də gedib sol qonşumuza məni satmışdı bu oğlan. Demişdi ki, güya mən qoyunlarımızı, cücələrimizi zorla qovalayıb, onların həyətlərinə salıram ki, gedin, yeyin, dağıdın, öz gözü ilə görüb güya. Elə edirəm, boynuma alıram, amma demirəm dağıdın, yeyin deyirəm. Səliqə ilə məhlənin bu başından girin, tələsmədən başa qədər gedin demişəm, dağıdın deyil, amma eşələməyin, qaydın səssiz də gəlin demişəm. Qonşu arvad da əri, baldızı, qayını ilə mamamın üstünə hücuma da gəlmişdilər. Canımı zorla qurtardım. Yəni, döymək, şərləmək tək tərəfli deyildi. Mən də döyürdüm ki, aramızda balans yaransın. Tapdım da qulaq asın. Sonra bir də bəhanə tapdım. Kəndin tək yeganə yolundan keçmə deyib döyürdüm. Deyirdim, sənə deməmişəm bu yoldan keçmə. O da qorxa-qorxa, bu mənim evimə gedən yoldur, uçunmu? Uç, mənə nə? Evini başqa yerdə tikəydi. Bir gün yenə yoldan keçəndə saxlayıb təpiklədim. Uşaq ağlaya-ağlaya evə qaçdı, anasına xəbər verdi. Xəbərçi 5 dəqiqə keçməmiş anası gəldi. Əlində yun çubuğu, dib boyda arvad. Vursa öküzü devirər. Mən qaçdım. Mamam da ondan zəif deyildi, maşallah. Yerimi hazırladım, kinonun ilk səhnəsini izləməyə hazırlaşdım. Mamamın əli mənə dəyməzdi. Hamıya qarşı məni qoruyacağına əmin idim. Qonşu arvad başladı, nə başladı? Ay filan bacı, bu kəndin bir yolu var. Sənin uşağın mənim yetimimin qarşısını kəsib qoymur keçsin. Bəs biz neyləyək? Uşaq kolkosun içindən gəlməkdən paltarı qalıb, üz-gözü cızıq-cızıq. 5 dəqiqəlik yolu yarım saata gəlir. Uşağımı ilan çalsa neyləyəcəm? Anam dönüb mənə baxdı. Daha doğrusu yuxarı tut ağacının başına. Mən orada idim. Hiss elədim bu dəfə anam məni də bitirmək üzrədir. Amma sağ olsun bu dəfə də satmadı məni. Dedi, ay bacı, adama deyəndə bu yoldan keçmə, keçməsin də, qanun belədir. O deyil, Səmədin evinin altında alternativ cığır var. Amma oradan keçəndə də ilanlar adamı saxlayıb pasport istəyirdilər. Qonşu arvad da, yaxşı, onda mən də başqa qanun çıxarıram. Sənin qızın mənim qapımın ağzından keçsə, mən də onu döyəcəyəm. Uşağın əlindən tutub getdi. Poh, qorxdum ha. Həmin gündə mən də qorxumdan onların qapısının ağzından keçmədim. Keçsəm də qaçaraq keçirdim.
İndi fikirləşirəm ki, yol həmişə var imiş. O mitir qonşu oğlan sadəcə yolunu bilməyib ya da çıxış yolu axtarmayıb. İllər keçdi, o uşaq böyüdü, yaşadığım şəhərdə voltçu oldu, yemək daşıyır. Hər gün mənim qapımın ağzından keçir. Çünki burada artıq mənlik deyil. Öz ağası var, vergi yığanı var. Mən pəncərədən ona baxıb gülümsəyirəm. O da qorxa-qorxa dişini ağardır. Çünki canında, qanında o təpkinin ağrısı hələ getməyib. Mən tənbəl adamam. Hər gün şirin çay bişirib yeyirəm. Səhər, günorta, axşam. Bu voltçu qonşumu görəndə ağlıma yeni ideya gəldi. Mən də insanam. Mənim də yemək haqqım var. Tez nömrəni yazıb zəng elədim. Oradan 2 şaurma, bir toyuq, bir də sərin ayran. İlk sifarişimi elə o gətirdi. Qorxa-qorxa yeməyi verib, aşağı səslə afiyət olsun dedi. Qaçıb getmək istədi. Mən dedim, daha bu yoldan keçə bilərsən, qanun dəyişdi. O da yaltaq-yaltaq gülümsədi. Deməli 37 havası hələ canındadır. Olsun, amma mən böyümüşəm artıq. Əlimi bulamaq nə həvəsində, nə də modundayam. İndi mənim yeməyimi o gətirir. Ağzı nədir, gətirməsin. Şirkətə şikayət edib işdən çıxartdıraram. Artıq 1 il idi ki, ora abunə idim. Bugün yenə acından ölürdüm, sifariş verdim. 10 dəqiqə keçmədi, qapının dalından o qorxaq tanış səs gəldi. Əlində plastik qab, üzündə də o yaltaq təbəssüm. Sol çiynində yekə bir canta. Bu dəfə nədənsə əlində qara meşin əlcək də vardı. Bir anda bu yetimçə mənə nəhəng göründü. Bu dəfə mən qorxdum. İndi bütün elədiklərimin əvəzini çıxıb məni doğrayıb o cantaya qoyar deyə düşündüm. O isə çox nəzakətlə sifarişiniz 15 manat 30 qəpik edir. Nağd ya kartla ödəyəcəksiniz. Yeməyi çıxardıb uzatdı və dedi, baxın, indi yeni qayda çıxıb. Telefondakı 40 kodu skan edin. 50 qəpik də yol pulu ödəməlisiniz. Qaydalar dəyişib. Sonra yeməyi alın. Mən hissləndim. Bu nə bezobraziyadır. Soyğunçular, az girin millətin cibinə. Bir istədim döyəm, məmuru iş başında döyməyin cəzası olduğunu xatırlayıb sakitləşdim. Cibimdən 40 qəpik çıxardıb dedim, 10 qəpini də özün qoyarsan. Ürəyimdə haramınız olsun deyib qapını şaq eləyib bağlamaq istədi. O qorxaq uşaq ayağını qapının arasına qoyub dedi, afiyət olsun. Bundan belə volt sisteminin başına mən keçirəm. Daha volt sürməyəcəm. Yemək də daşımayacam. Gözüm aydın, demişdim ki, artıq voltçu uzaqlaşmışdı. Mən qapını bağlayıb yeməyi açdım. Yemək buz kimi olmuşdu. Uşaqlıq travmasının əvəzini belə çıxmışdı o dəyyus. Babam demiş, tüllav. O gündən evə sifariş verəndə daha qeydə yazıram. Zəng etməyin, gətirdiyiniz yeməyi qapının ağzına buraxın. Məbləği kartla ödəyəcəm. Bugün kəndə getmişdim dostumun uşaqlarını döyməyə. Birdən dostumun özünə oxşayan 9 ədəd uşaqlarını gördüm. Mənə tərəf gəlirdilər. Əvvəl qaçmaq istədim. Bilirəm bədəvilər heyflərini 40 ildən sonra da alar. Amma alar. Qaçmadım. Ən böyüyü soruşdu. Xala,
bu yoldan keçə bilərik? Dedim, keç bala, keç. Daha sistem dəyişdi. Mən indi sənin dədənə 50 qəpik yol vergisini özüm verirəm. Həyat ədalətlidir. Sadəcə çatdırılma pulunu da unutmur. Diqqətinizə görə çox sağ olun.